Misirdə keçirilən Paracudo üzrə Grand Prix turnirinde idmançılarımızın uğurlu çıxışı davam edir. İskəndəriyyə şəhərindəki yarışda daha bir təmsilçimiz qızıl medal qazanıb. 90 kilogramda mübarizə aparan İlham Zəkiyev bütün rəqiblərinə qalib gələrək fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Bununla da 43 yaşlı idmançımız qələbələrlə dolu karyerasına daha bir nailiyyət əlavə edib. Xatırladaq ki, İlham daha əvvəl 2004 və 2008-ci illərdə Paralimpiya oyunlarının qalibi, 2012 və 2020-ci illərdə isə bürünc mükafatçısı olub. O, bundan başqa dəfələrlə dünya və Avropa çempionatlarında qələbə qazanmaqla yanaşı, Dünya Kuboku və Ümumdünya oyunlarında birinci yeri tutub. Qeyd edək ki, Misirdə keçirilən Paracudo üzrə Grand Prix turnirində daha əvvəl Namiq Abaslı və Xanım Hüseynova da ölkəmizə qızıl medal qazandırıblar. Əlavə edək ki, martın 16-sına dək davam edəcək yarış növbəti il Parisdə keçiriləcək Paralimpiya oyunlarına vəsiqə üçün reytinq halları baxımından da önəmlidir.